Məzar başı. Mənim şikayətim odur ki, departamentdən adi departament vöyün açdıran məsələ 3 il mi, 5 il mi, bilmirəm, əlavə pullar yazırlar. Nədir? Cəmaatin cibinə girirlər. Cəmaat güclə qazanır, güclə özünü dolandırır. Gəlirsən, əlavə artıq şey göndərirlər. Nədir? Mesajlar göndərirlər ki, bu qədər sənin borcun var. Ardın yaranır. Əgər mən buna sosiala iştirak edəməm ki, vaxtı vaxtında ödənilibsə, bunun hansı əsasını, hansı nə əsasını verirlər? Siz böyünü bağlatmışdınız. Bəli, böyünü bağlatmışdınız. Bəli? Böyünü nə zaman bağlamışdınız? Hansısa 3-4 il bundan qabaq. 5 illik bağlamışdınız. 5 illik bağlamışdınız. Bir də təzini götürüb mənə şey göndərirlər. Mesajlar elə hər zaman, mesajda biri bu dəqiqə telefondadır. Bir dəqiqə göstərə bilərəm. Burada telefondadır. Səbəb nə göstərir? Səbəb göstərir ki, sənin borcun var. Axı mən istifadə eləməmişəm. Eləməyəndə sonra mən bunu nəyə görə ödəməliyəm? Nəyin əsasında? Hansı əsasda? Elədir, verəm məhkəməyə, qoy məhkəmə bizi izah eləsin. Yox, burada nə deyirlər? Hələ bura girməmişəm. Qəbul edir 100 neçənci adamam 3 saat, 5 saatdan sonra. Sizə dönə-dönə belə mesajlar gəlir. Bəli, gəlibdir. Mesajlar hamısı da sağ. Heç müraciət eləməmişsiniz bura? Mesajlar ancaq zəng eləmişəm 195-ə. Hərəsi bir cürə bir söz deyirlər. Məsələn, nə gətirdilər? Səbəb gətirdilər ki, get yoxlatır. Yoxlatırma deyəndə ki, əgər siz mənə qaynar xətt qoyursunuzsa, bunun əlaqəsini qoyursunuzsa, bunu niyə vermirsiniz? Niyə izah eləmirsiniz? Əgər izah olunursa, onda bizim dəqiq, bizim də öz hüquqlarımızı yerinə yetsinlər. Gəlirsən, bir de burada 100 nəfərdən adam artıq var, 3 saat, 5 saat oturub gözləyirlər. Birinci dəfə də siz buna müraciət edirsiniz? Müraciət yox, çox eləmişəm, ancaq 195-i çox müraciət eləmişəm. Bütün SMS-lərdə hamısını saxlamışam telefonda. Hamısı oturur. Birinci dəfədir, bax, bu işdə. Bəli, birinci dəfədir gəlirəm bura, bu işinə əlaqədar, indi gözləyirəm. Başqa adamlar bu mövzu ilə bağlı zərər çəkən insanları eşitmisiniz, yəni ki? Var, niyə yoxdur, tək mən deyiləm ki, elə bir neçə sələ mənim qoşumdan olur. Vöyün açırlar, vöyün gedir, vöyün izahı düşmür ortalığı. Elə ancaq harada gəldi, baltalı qırırlar orada. İnsanla, millətlə, cəmaatla yazırlar. Nə qədər şey, cəmaatın cibinə girər, nə qədər kasıb cəmaatın cibinə girər. Buyurun, nə ilə bağlı? 90 yaşında kişini gətirmişəm pastelindən qaldırıb. Röbəsiz bunu qoymur var ki, keçər 18-ci il, ilanı bağlayıbdır bu oyunu bu. Aynı nə gəlir? Kərlə gəlib, 42 manat ki, borcum var. Gəlmişi növbəsiz bıraxmırlar kəri. Bu nə təri xidmətdir? Məhkəmə güzəşdə gedir adamı. 90 yaşında kişini mən 180 davleniyə mən gətirmişəm bura. Sizi də mesajı gəlir. Hə. 42 manat borcum var. Keçən 18-ci ilə ilanı bağlayıb. Aparıb gətirir. Sən kimi göstərmədilər, nə yəni görürsən? Hər şey akuratla sabahda gəlməyəndə 5 qat cərimə gələcək. Çox ödənişlərini verirəm. Cərimə bizə də gəlir. Bəzən də qabaq sana verirəm. Təzədən bana mesaj gəlir ki, qat. Bu polsu var. Bizim növbəsiz bıraxın içəri. Mən də yataqdan duyub gəlmişəm ki. 3 gündür gətirə bilmirəm 2 gündür. Qoşulu Vəlxan Cahangir oğlu Bakı şəhəri. Şahidiniz nədən ibarətdir? Şahidim ondan ibarətdir ki, böyünü bağlamışam həftə qəzadan sonra, indi zəng ediblər ki, 1200 manat borcunuz var. Heç bir yerdə fəaliyyətim də yoxdur. Sizdə tükan olur? Heç nə olmuyor. Nasıl necə olur ki? Sürücü işləmişəm sadəcə. Taksi? Yoxsa beynəlxalq. Göstərin. Beyni nə zaman bağlamışsınız? Dəqiq bilmirəm, qəza 17-ci ildə eləmişəm, elə bil Yevlax şəhərində. Bu, YouTube-da da var qəza. Amma bağlatmışsınız. Bağladım. 5 ilik bağlamışsınız. İşləməmişəm. 23-cü ilə edəm faktiki bağlıdır. İndi də ərzə yazmışam ki, işləməyə, fəaliyyətim bir yerdə olmaya, adıma bir obyekt olmaya, bu nətər olur ki, 1200 manat. Sizin ödəmədiniz əlməni? Yox, ödəmədim. Ərzə yazdım ki, öyrənsinlər nə əsasındadır. Probleminiz nədən ibarətdir? Problemim mən böyünü ləqbəl etmişəm, sakrişəm üçünləm, böyünü ləqbəl etmişəm, böyünü ləqb olunub. Sonra mənə kağız gəldi ki, bəs pul ödəməz, 15 manat şirkət üzrə, 15 manat asıl şirkəti yapaq ödəmişəm. Sonra kağız gəldi ki, mənə kağız gəldi, bəs mənə 4 frankı oxunulmayıb. 3 saatdir var burada, yəni var, 114-14-də, 3 saatdir burada.
Ayğınlığa girəməsin, gəlincə başqa yerə. Sizin vecilərlə bağlı probleminiz var? Vecilərlə bağlı problem olur ki, mən uşağımı aldadıblar, uşağımın adına şişə qatıblar. Biz indi onu bağlatırıq, böyündə bağlatırmaq istəyirik. Onu bağlatırmaq oldu olub ki, bu vecilərdə bizə şey gəlibdir, indi mənim oğlumun adına borç gəlibdir, 324 manat. Bax, bu nə borçdur? Biz onu bilmək istəyirik. Nə qədər borç gəlib sizə? 324 manat. Nə xəbərimiz yoxdur. Nə zaman gəlib? Dünən yoxsa? Nə yoxsa? Mesaj vasitəsilə gəlib. Bəli. Mesaj vasitəsilə. Mesajla gəlib, bəli. Vecilə dayandırmışdım 2 ay bundan qabaq. İndi 324 manat mənə cərimə gəlib. İndi gəlim ki, 120, 101-ci adamam 3 saat gözləyirəm, hələ 2-3 saat gözləyəcəm. Nəyə görə xidmət belə problemdir? Bilmirəm, gəlim ki, onu maraqlandırmaq onu. Neçə saat elə bir gözləyirsiniz burada? 3 saat də. Neçə 101-ci adam. Hal-hazır neçəncidir? 82. 20.